seni yana yana. Bir gülmene yardım edin, aktı seyle gözyaşları. Ben ağladım sen bilmedin. Ne dedim ki dinci mi sen, neden yarım? Elinden apar beni dallara gider. Etirli çiçekli gül ballara gider. Dallara gider, o çallara gider. Tut elinden apar beni dallara gider. Etirli çiçekli gül ballara gider. Dallara gider, o çallara gider. Seni yana yana, bir gülmene yardım edin. Aktı sile gözyaşlarım, ben atladım sen bilmedin. Musiqisi Cabbar Musayev, sözləri Cığatel xanıma aid. Cabbar müəllim, təşəkkür edirəm. Həqiqətən bu gözəl nəğməyə görə təşəkkür edirəm. Sağ olun, çox sağ olun, var olasınız. Axşamınız xeyir olsun, əziz Xəzər axşamının gözəl, sadiq izləyiciləri. Xoş gördük hər birinizi. Gözəl qonaqlarımızla, gözəl sözümüz, söhbətimizlə və maraqlı deyərdim ki, qonaqlarımızın çıxışları ilə yenə də evlərinizin qonağıyıq. Odur ki, yaxın əyləşin bu gözəl qonaqlarımızı, bu gözəl Xəzər axşamını belə yaxından seyr edin. Və vaxt itirmədən istərdim ki, gözəl xanım qonağımızı dəvət edək. Bu xanımın çox gözəl özəlliyi var. Repertuar seçimini çox bəyəndirəm, açığı. İstər bəstəkar mahnılarının, istər xalq mahnılarının, muğamlarımızın, təsniflərimizin deyərdim ki, çox gözəl mahir ifaçısıdır və çox hər kəsin yenə də sevgisini qazanmış bizim çox istedadlımız, Respublikamızın əmək Ektar artisti Nigar Şabanova gəlir. Nigar, xoş gəlmişsən. Xoş gəldik, Elif xanım. Nə gözəl gəlmişsən. Gözəlsən bugün. Bax, özündə, qeymində. Xüsusi hazırlanmışam bugün. Əslində çox darıxmışdım. Əsl bir müğənni kimi səhnə geyimində, səhnə paltarında, müğənniyə yaraşan bir zövqlü bir görkəmdə
efirlərə çıxmaq üçün çox darıxmışdıq. Sizə çox təşəkkür edirəm, Könül xanım. Sevə-sevə. Sizi təbrik edirəm bu möhtəşəm layihə münasibəti ilə. Çünki həqiqətən birisi verilişdən çox şey asılı da. Məsuliyyət daşıyırsan, istər dekorasiyası olsun, istər verilişin sahəti olsun, istər verilişi aparan aparıcının, idarə edən aparıcının geyimi olsun. O artıq müğənnidə, bəli, müğənnidə məsuliyyət yaradır, tamaşaçılara qarşı da olan məsuliyyətini artırır. Onun üçün, nə gözəl. Səhniyə əsil müğənni kimi gəlməyə özünü borc bilirsən. Nə gözəl, həqiqətən də səhnə geyimi sevir. Həmişə olduğu kimi, çox zövqlüsən hər zamanki kimi. Elə bugün də çox gözəl bir libasda, gözəlliklə gəlmişsən. Sən bir daha xoş gəlib səfa gətirmişsən. Mən istərdim elə həmən gözəl bir ifanı eşidək və davam edək. Öpürəm. Olsun. Ürəyim yandı mənim, bu nə ateşdi belə, elə sevdim ki səni. Çox qəşəng və yenə də istərdim ki, növbəti qonağımızı dəvət edək.
bizim bize aziz olan, çok doğma olan, yine de çok istedadlımız deyirdim. Öz güzel ifalarıyla ilk önce, sonra mahnılarıyla, nəğmeleriyle her zaman herkesin belə deyim, o sevgisini kazanabilecek olan bizim Vüqar Muradov gəlir. Ay maşallah bu kadar. Sen, ben boyum uzanıp gelsene. Sana çatıram ha yavaş yavaş. Az kalır. Az kalır. Şey kalmıyor. Çalışıram. Ve bildim ki sen gelersen çalıştım ki biraz böyle hündür gördüm. Hoş geldin sen. Ben hemşe sana könkam deyirəm. Çok sağ ol. Çünkü ben bacımın da adı könüldü. Ben könka deyirəm hemşeden. Bilirim o səmiyyətdən doğmalıqdan gəlir. Sənin də mənə bambaşqa bir doğmalığın var. Az sonra biz danışacağız bu barədə. Hoş gördük hər birinizi. Əziz dostlar, əziz tamaşaçılar. Verilişin her zaman kimi uzun ömürlü olsun. Mən Könül xanımla Cabbar bəy ümumiyyətlə verilişsiz, musiqisiz təsəvvür eləmirəm. Çok odur ki, həmişə verilişləriniz olsun. Biz də gələk, burada ürəyimizi boşaldıq. Çünki sizin verilişdə həqiqətən əsil səmiyyət var, musiqi var. Salamlayıram hər kəsi. Əziz Nigar Şabanovanı salamlayıram. Çok sağ olun. Nigarımızı salamlayıram. Hoş gördük. Çok değerlisiniz, həqiqətən. Vüqar, buyur, gözəl bir ifanı eşidək. Yeni bir ifa gəlecək. Canan gəlməz mi? Müəllif Hüseyin Abbasovdur, bəli. Canan gəlməz mi? Bəli, bizə yaxın əyləşin, yeni bir mahnıdır. Buyur. Belə, həqiqətən bu musiqilər deyir, adamı çəkir deyir. O da Nigar da o tərəfdəndir, hə? Cəbhə yoldaşımın yoldaşıdır. Ay, eləmi? Belə, nə gözəl, hə, gözəl təsadüf. Allah can sağlığı versin, Allah qorusun. Sənin də o dönəmdə çox
ağır günleri yaşadığını bilirik. Ne deyim, doğrudan zəhmətin danılmazdır. Estağfurullah, o bizim borcumuzdur vətəndaş olaraq. Əgər bu neçə illərdir doğulandan bu yana bu ölkənin havasını udurubsa, suyunu içiriksə, bu bizim şərəfli borcumuzdur. Yəni düşünürəm, hər bir Azərbaycan oğlu, hər bir Azərbaycan vətəndaşı bunu eləyər və qorxma, çəkinmə və biz bunu göstərdik. Artıq dünyamız gözəlləşir, artıq hər şey eski günlərə, o köhnə günlərə qayıdırır. Hər şey yaxşılığa doğru gedir. Düşünürəm ki, gözəl qarşıdan yay fəsli də gəlir. Mən həmcə deyirəm, yayı çox sevirəm. O qədər yayı sevirəm. Baxmayaraq, mən payız fəslində anadan olmuşam, amma heç sevmirəm. Küləyi sevmirəm, bilmirəm də, nəsə, biraz əhvalım qarışır deyim, bilmirəm. Bəlkə də mənə, belə deyim də, Nigar, hər fəslin öz bir xatirəsi var. Xatirəsi var. Yəni, nə yalan deyim, payızın, qışın xoş məramlı xatirəsini xatırlamıram. Mən də xatırlamıram, ona görə yayı sevirəm. Qaxta olsan qışı sevərsən. Qaxta olsan qışı sevərsən. Bəlkə də, bir dəfə xanım mənə dedi ki, bilirsən mi, niyə yayı sevirsən? Dedim, niyə? Dedi ki, ona görə ki, günəşi sevirsən. Çox belə xoşuma gəldi o söz. Həqiqətən günəşi sevirəm mən. Yəni, bilmirəm, o rəngimi sevirəm. Mənə dedilər ki, sən o qızılı rəngi sevirsən. Dedim, hə, bax, dedilə ona görə də sən yayı sevirsən. Çünki gözəl çözüblər. Hə, çox gözəl çözüblər, bəli. Belə, istərdim ki, bilirsiniz ki, hər zaman hər veli söyləyirəm ki, mən buna çalışıram, Nigar. Yəni, belə bilirəm ki, hər birimizin də borcudur o istedadlı gənclərimizə dəstək olmaq. İnanın səmiyyətimə, çox təsadüfən sosial şəbəkədə gördüm bu gənclərin ifasını. İnan, o qədər mənə xoş təsir bağışladı. Dönəm-dönəm qulaq açdım, fikirləşdim ki, ay, mən bunları haradan taparam. Belə çox təsadüfən Nigar xanımı salamlayıram. Bir gözəllik salonunda elə əyləşdim, söhbət elədim, dedim ki, bir təzə görmüşəm bunların ifasını, çox xoşuma gəldi, dedi, aa, mən tanıyıram, bəs mənim elə qohumluğum düşür də, belə dedim, ay Allah, bəlkə də qismətdir. Mən təsadüfən gözəllik salonunda danışıram belə öz-özümə, dedim ki, çox xoşuma gəldi. İstərdim ki, alqışlarınızla bizim çox istedadlı gənclərimizdir, həqiqətən elə o hansı mahnı ilə ki, sevdim onları, o diqqətimi çəkdi, elə dəvət edəcəm. İlk də o nəğməni, o musiqini onlardan istəyəcəm, səhv etmirəmsə, türk mahnısıdır. Beləliklə, Şahmar və Ülkər gəlir.
ürəkdən alqışlayırıq. Nə gözəl ifa edirsiniz, nə gözəl oxuyursunuz. Nə deyim, Allah sizi qorusun. Çox sağ olun, sizə də minnətdarım. Özünüzdən müğayət olun. Çox belə, nə deyim, sizə uğurlar arzu edirəm. Öpürəm. Xəzər televiziyası başda olmaqla sizə də minnətdarlığınızı bildirir. Təşəkkür edirik. Var olasınız, var olasınız. Mən də ilk dəfə sosial şəbəkədən gördüm, Instagramda elə gördüm. Hə, görmüşdünüz, eləmi? Hə. Əvvəl işitmişdim səsi. Xanımın səsindən elə bildim, türklər oxuyur. Mən də. Sonra qardaşımız oxuyanda bildim ki, xırdalıma şirinlik bizdən. Bizimkilərdir, maşallah olsun. Maşallah olsun, maşallah, Allah hər kisi qorusun. Yaxşı ki, yaxşı ifanı yaşadan insanlar var və nəsil yetişir. Mən bir ara hətta ümidimi kəsmişdim ki, artıq musiqi bitir, musiqi dövrü bitir. Bizim yaralı yerimizdir. Yaxşı ki, dostlarımız yeni... Bu işə gələn, bu şov biznesə deyəkmi, ya sənət camiyası gələn insanlar yaxşı ki, var və hər bir kütlə tərəfindən sevildi bu mahnı. Yəni, yaxşısı odur ki, özəl tərəfi odur ki, həm belə deyək də, daha çox güclü musiqiləri dinləyən insan tərəfdə və ümumiyyətlə, xalq tərəfindən çox sevildi. O deməkdir ki, tamaşaçı yaxşı musiqini həzm eləyə bilir. Sadəcə onu ona təqdim eləmək lazımdır. Demək lazım deyil ki, yox, bugün tamaşaçı buna qulaq asır, bu ilə oynayır, mən bunu oxuyum. Çox düz. Olmaz. Onu da hər telekanal eləmir və hər veriliş eləmir. Çox düz. Rəhbərliyi başda olmaqla sizin kollektiva, komandanıza təşəkkür edirik və sizə təşəkkür edirik ki, Könül xanım, yəni gənclərə yol açırsınız. Çox gözəl vurguladınız, elə mən də ona sevindim ki, demək ki, heç nə itməyib. Yəni, kütləni belə deyək də, günahlandırmaq da lazımdır. Kütləyə düzgün təbliğat aparmaq lazımdır. Nigar, elə gənc demişkən, Vüqar demiş, elə siz də maşallah, gəncsiniz, hələ gənc sayılırsınız. Deyirəm ki, maşallah olsun, bayaqlarım elə özüm təqdim edəndə deyirəm, ay maşallah, Nigar hələ yaş, yəni elə gənc yaşdır da, belə deyim də. Yəni, bu çox Ən deyərdim ki, bəlkə bu ifaçların içində ən tez o bizim, necə deyim, o gözəl əməkdar artist aldığın, bəlkə də sən olmursan. Neçə yaşında almışsan onu? 28 yaşında Cümhuriyyətimizin 100 illiyi günü. Heç vaxt yaddan çıxartmaram yəni o həyəcanlı, o gözəl günü. Mən eyni vaxtda aldıq da biz. Maşallah olsun, yəni hər kəs bu yaşda nəsib olmur ki, gənc ikən, yəni bu sən... Necə deyim, prezidentimiz tərəfindən o verilən bu anda layiq görülmüşsən. Təşəkkür edirik. Əlbəttə ki, Allah can sağlığı versin dövlət başçımıza. Dərin təşəkkürümüzü bildiririk dövlət başçımıza, İlham Əliyev cənablarına. Və muğamıza yenidən nəfəs verən, ona ana olan Mehriban xanım Əliyevaya təşəkkürümüzü bildiririk ki, yəni gənclərə həvəs verirlər. Və o gün, bu gündür mənim boynumda məsuliyyət var. Mən arxain olmamışam ki, gənc yaşımda bu adı layiq görülmüşəm. O vaxta qədər çəkdiyim əziyyətlər, tədbirlərdə iştirakların, festivallarda iştirakların filan hamısının üst-üst-üst-üstə gəldim. Amma yenə də deyirim ki, boynumda çox ağır və çox böyük bir məsuliyyət var ki, mən onu bundan sonra doğrultmalıyam. Mən onu hiss elədim, Nigar. Bəli, belə də olmalıdır. Çünki doğrudan böyük bir məsuliyyət daşıyırıq hər birimiz. Bəlkə gözəl bir, yenidən bir ifan səslənsin. Sonra yenə də davam edəcəyik söhbətimizə. Olar. Sahil sakin,
Yansa benler açanlar.
artık seninle duramam. Bu akşam çıkar giderim, hesabım kalsın mahşere. Elimi yıkar giderim, sen zahmet etme yerinden. Gürültü yapmam derinden, parmaklarımın üzerinden. Su gibi akar giderim, artık sürersin bir sefa. Ne cismim kaldı ne cefa. Şikayet etmem bu defa. Dişimi sıkar giderim. Bozar mı sandığım acıları? Belaya atlar giderim. Kurşun gibi, mavzer gibi, dal gibi patlar giderim. Bozar mı sandığım acıları? Belaya atlar giderim. Kurşun gibi, mavzer gibi, dal gibi patlar giderim. Kaybetsem bile her şeyi, bu aşkı yırtar giderim. Sinsice olmaz gidişim, kapıyı çarpar giderim. Sana yazdığım şarkıyı sazımdan söker giderim. Ben ağlayamam bilirsin, yüzümü döker giderim. Köpeklerimden, kuşumdan, yavrumdan cayır giderim. Senden aldığım ne varsa yerine koyar giderim. Ezdirmem sana kendimi, gövdemi yakar giderim. Beddua etmem, üzülmem, kafama sıkar giderim. Ezdirmem sana kendimi, gövdemi yakar. Kafama sıkar giderim. Of, ezdirmem sana kendimi, gövdem yakar giderim. Ben dua etmem, üzülmem, kafama sıkar. Eşk olsun. Ne güzel. Çok sağ ol. Bu kadar çok güzel. Hakikaten ses tembirine, o avazına o kadar yaraşıp bu yakışmış. Türkler demiş bu türkü. Doğrudan çok güzel seçim. Hakikaten. Yar böyle her gece. Güzgün. Hiç bahar yaşamadım, güz günleri gibi. Hiç bahar yaşamadım,
Ya sen mi bilmedin yıllarca, ya sevince geç kaldın. Ya sen mi bilmedin, ya sevince geç kaldın. Səsdəki maşallah. Allah pis gözdən, nəzərdən saxlasın səni. Verilişdən verilişə ümumiyyətlə fərq var. Bəlkə də mən tamaşaçılara bunu etiraf... Bax, əsas oldu, onu deyil. Tamaşaçılara bunu etiraf eləmək istəyirəm ki, baxın, elə verilişlər var ki, elə aparıcı var, elə bir ortam var ki, insan gedir, səsi işləsə də o verilişdə oxuya bilmirsən. O da batır, o həz də yaşanmır. Musiqi elə bir şeydir ki, onu gərək... Təbii ki, səsi olan insandan söhbət gedir ki, o gərək girsin onun için, o mühitə girsin. Məsələn, o mahnıdan sonra Cabbar bəy onu verdi, uşaqlar onu şeylərlər, içdən gəlir, verişdən verişə. Ona görə fərq var ki, hər verişdə insan rahat oxuya bilmir. O səmimiyyət varsa, o məkanından asılı olmayaraq, harada olursansa ol, bir-birindən zövq alacaqsan. Həm də belə bir nüans var burada. Əslində, müğənni aparıcı olmağı, sənətçinin aparıcı olmağı və tamaşaçıların gözəl ifası ona zövq verməyi, bunu da hər adam bacarmır. Veriliş həqiqətən çox gözəldir. Mən çox təşəkkür edirəm, həqiqətən. Sağ ol, biz təşəkkür edirik, mən təşəkkür edirəm. Yenə dediyim kimi, ruhum qidalanır. Çox təşəkkür edirəm ki, həqiqətən, musiqi dərbiyyində görür. O kimlərsə deyir ki, filan verilişdə qalmaqalı olsun, o veriliş daha reytingli olsun, boş şeydir. O dövr bitdi, qalmaqal dövrü bitib, artıq bugün... İnsanlar da yorulub. Yorulub insanlar. Bugün artıq yaxşı musiqini tamaşaçı dinləyir. Yenə deyirəm, tamaşaçın zövqünü gözəlləşdirmək də, üzr istəyəm, İraq olsun, bayaqlaşdırmaq da hamısı bizdən asıldı. Odur ki, yaxşı ki, bu veriliş var, yaxşı ki, bunu ərsəyə gətirmişsiniz, tamaşaçı gözəl musiqi dinləyir. Mən də buna çalışıram ki, sizin hər şey ürəyinizcə olsun. Elə yeri gəlmişkən istərdim ki, bax, Ülkər sənlə, Şahmar sənlə, elə həm özümüz istəyirəm bir yaxından tanış olaq, həm də tamaşaçılar sizi yaxından tanısın. Bax, deyin, bildiyimə görə gözəl məktəb keçmişsiniz. Yəni, buyur Ülkər. Mən özü Milli Konservatoriyanın bakalavr üzrə bitirmişəm. İndi hal-hazırda magistratura üzrə təhsil alıram. Və buradan öz dəyərli müəllimlərimə, əzizlərimə öz minnətdarlığımı bildirirəm. Başda mənsun müəllim olmaqla xalq artistimiz. Gözəl sənətkarımız. Cabir Abdullayev. Cabir Abdullayev. Xalq artistimiz, Gözəl xanım, Aygün xanım Bayramova. Ay, canım mənim. Bir yerdə mən bitirmişəm akademiyanı Aygün Bayramova ilə. Mənim gözəl müəllimləri var. Eləcə də burada hər zaman, yəni mənim iftihai sınıf müəllimim olan Ələkbər Əkbərov. Ona da minnətdarlığımı bildirirəm ki, unutmaram heç bir nəziyyətini. Maşallah olsun, bax belə savadla, peşəkarlıqla gəlirsiniz. Bəli, belə də lazımdır. Şahmar, sən işidək? Şəhəm, ilk öncə sizə təşəkkürümü bildirirəm ki, bizə belə bir şərait yaratdınız. Sənətkar dostlarımızla bizi belə bir gözəl verilişə dəvət elədiniz.
ve ansamblımıza təşəkkürüm çatdırıram ki, bizim əziyyətimizi çəkirlər. Mən özüm də Milli Konservatoriyanı bitirmişəm. Orada bizim böyük sənətkar Arif Babayevin tələbəsi olmuşam. Ay, mənim ustadım. Allah can sağlığı versin. Bütün ustadlar Arif müəllim. Öpürəm sizi. Var Arif müəllim həqiqətən əziyyətim mənim üzərimdə çoxdur. Belə deyək də, mən ilk efrə əlimlə tutub aparan, ilk səhnəyə çıxaran insandır. Allah ona ömür versin. Allah onun canını sağ eləsin. Allah can sağlığı versin ona. Bəli, gözəl ustadımız. 2015 Respublika Muğam müsabiqəsində, televiziya müsabiqəsində oldum. Mən onluğa düşdüm. Yer tutmadım, onluğa düşdüm. Bu günlərdə Ülkər xanımla çalışırıq. Yeni mahnılarımız gəlir. Ülkər xanımla da yeri gəlmişən hardan hara? Xahiş eləyəm orada. Konservatoriya. Elə orada bir yerdə oxumusunuz. Bəli. Aydın oldu. Nə gözəl. Məhz niyə bu müraciət hansınızdan gəldi? Təklif hansınızdan gəldi? Şahmar. Görürsən, maşallah Şahmar zövqü maşallah, hə, zövqü var. Yəni o hiss eləyib. Doğrudan düet oxumaq yəni belə çətindir. Yəni o bir-birini tamamlamaq, o uyğun gəlmək. Halal olsun sənə də ki, məhz ülkəri seçmisən. Belə nə gözəl. Biz bir daha çox şad oldum. Buyurun, mən yenə də sizin gözəl ifanızı eşidək. Buyurun.
Çok sağ olun. Həqiqətən uşaqlar çox gözəl. Bax, məsələn, bayaq Türk mahnısı başqa bir ab-havada ifanız tamam fərqliydi. Burada ifanız tamam fərqlidir və o saçda hiss olunur ki, görünür ki, siz təhsil alırsınız və təhsilinizi də davam etdirəcəksiniz inşallah. Çox gözəldir. Mən sizi elə təbrik edirəm. Hər zamanda elə arzu edirəm ki, bax, birlikdə bu gözəl ifalarınız, mühtəşəm ifalarınız ardı gəlsin, davamlı olsun. Yəni, çox tamamlayırsınız bir-birinizi. Var olasın. Nigar, yenə də sən eşidək. Sən buyur gözəl ifanla. Güzəl bir şux mahnı ifa edək. Nə gözəl. Əla. Çox gözəl. Sözləri, kimindir qəşəng mahnı? Orada xoşuma gəldi. Gənc müğənnidə əslində, bəstəkar deyil, amma çox gözəl bir mahnıları var. Artıq Talih Kərimli musiqisi və sözləri də Talih Kərimli'ndə. Artıq üçüncü mahnı Talihdən ifa edirəm. Talih Kərimli özü də oxuyur. Özü də oxuyur, çox gözəl ifaçıdır. Bəli, çox gözəl mahnıları var, gözəl səsi var. Mən tanıyan Talih Kərimli çox istedadlıdır Talih. Çox istedadlıdır. İnşallah ki, verilişimizə dəvət edirik Talih səni. Həqiqətən, çox sevə-sə
sevə dəvət eləyəcəm. Mən onun mahnılarını eşidirəm tez-tez və çox da xoşuma gəlir. Hətta mən onun bir mahnısı var, onu çox istəyirdim ki, ifa eləyim. Elə yazacağam. O, hazır olanda Talib səni də çağıracağam. Dəvətlisən verilişimizə. Deyim də, gözəldir, həqiqətən gözəldir. Özün də qəşəng oxumusan. Çox qəşəng oxumusan. Çox sağ olun. Sağ olun bir daha. Bəli, sonda yenə də gözəl, əlbəttə ki, canlı-canlı ifalarımız var. Buyurun, Vüqar. Elə hamınıza aiddir. Vüqar, sən başla, biz də ardınca gələcəyik. Mən ifaçısı deyiləm, sadəcə olaraq balaca elə-belə bayatılarla istəyirəm. Məncə alınar. O səs ki, səndə var, ha. O ürək ki, səndə var, səndə hər şey alınar. Mən buna əminəm. Su gələrə yaxar gedə Su gələrə yaxar gedə Durnalar qatar gedə Durnalar Qatar gedər Bu dünya bir pəncərə Bu dünya bir pəncərə Hər gələnə Hər gələnə Baxar gedər Hər gələnə baxar gedər əzizim balaban Əzizim balabanı yasta çal ey balabanı Hamının balası gəldi Amanın balası gəldi, bəs mənim ey balamani Bəs mənim ey balamani Öz üzümə Əzizim ey vətən yaxşı qeyməyə kəta yaxşı Deyirəm ay dostlar gəzməyə qərb ölkə ey, ey,
gezmeye gelip ölkeye, ölmeye vatan yaşı. Kimler geldi, kimler gitti bu dünyada, bu dünyada. Bu dünyada ya, bu dünyada. Arif olan makam yetmez bu dünyada, bu dünyada. Bu dünyada, ya bu dünyada. Güner göster, bir at kazan. Bu dünyada, bu dünyada. Ay Zeynal Gezer, el obanı gözenler değil, din imanı. Zeynal Gezer, el obanı çalırlarda din imanı. Bir gün çeker eyey öz kervanı bu dünyada. Bahçelerde barım var ama hayvanlarım var.
derdime çaramız.